Son 12 ildə Azərbaycanda 2-ci Dünya Müharibəsi iştirakçıları üçün verilən aylıq əlavə təqaüdlər, yəni prezident təqaüdləri 6 dəfə artırılaraq orta hesabla 330 manata çatdırılıb. 2-ci Dünya Müharibəsi ilə əlaqədar əlilliyi olan şəxslərə verilən əlavə təqaüdlər isə orqanizmin funksiyalarının pozulma dərəcəsinə uyğun olaraq 500 manata qədər artırılıb. Təxminən 300 dollara bərabər olan bu göstəriciyə görə Azərbaycan hətta Rusiyanın paytaxtı Moskva şəhərini geridə qoyur. Moskvada 2-ci Dünya Müharibəsi əlilləri maksimum 25 min rubl, yəni maksimum 260 dollar əlavə təqaüdə ümid edə bilər. Yəni Azərbaycan 2-ci Dünya Müharibəsi iştirakçılarına göstərilən qayğıya görə bütün postsovet məkanının lideri sayıla bilər. Qeyd edək ki, müstəqilliyin ilk illərində bu kateqoriyadan olan insanlara bir qədər laqeyd yanaşılırdı. Yalnız ümumilli lider Heydər Əliyev ölkə rəhbərliyinə qayıtdıqdan sonra bu laqeyd münasibət aradan qaldırılıb və 1994-cü ilin iyununda veteranlar haqqında qanun qəbul olunub. 2008-ci il sentyabrın 1-dən 2-ci Dünya Müharibəsi ilə əlaqədar əlilliyi olan şəxslərə, 2012-ci il iyulun 1-dən isə 2-ci Dünya Müharibəsinin bütün iştirakçılarına prezidentin aylıq təqaüdləri ödənilir. Prezidentin aylıq təqaüdü ilə yanaşı 2-ci Dünya Müharibəsi iştirakçıları yaşa görə aylıq pensiya ilə də təmin edilirlər. Hazırda Azərbaycanda yaşa görə orta aylıq pensiya məbləği 525 manatdır. Göründüyü kimi 2-ci Dünya Müharibəsi iştirakçısı olan Azərbaycan vətəndaşları hər ay 1325 manata qədər, yəni 780 dollara qədər təqaüd və müavinət ala bilirlər. Lakin Azərbaycanda 2-ci Dünya Müharibəsi iştirakçılarına göstərilən qayğı yalnız bununla bitmir. Bu müddət ərzində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 2-ci Dünya Müharibəsi ilə əlaqədar əlilliyi olan 100-dən çox şəxs mənzillə və 1100-dən çox şəxs avtomobillə təmin olunub. Eyni zamanda bu il ölkə başçısının 2 may 2024-cü il tarixli sərəncamı ilə 2-ci Dünya Müharibəsi iştirakçılarının hər birinə 2000 manat bir dəfəli maddi yardım verilib. 2-ci Dünya Müharibəsi dövründə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərin hər birinə isə bir dəfəlik 1000 manat maddi yardım edilib. Hər il verilən bu bir dəfəli yardımların məbləği son 5 ildə 2 dəfə artırılıb. Bütün bunlar 2-ci Dünya Müharibəsi iştirakçılarına Azərbaycan cəmiyyətində ən hörmətli insanlar kimi dəyər verildiyini, ölkədə onların sosial müdafiəsinin gücləndirilməsi istiqamətində fəal dövlət siyasətinin formalaşdığını göstərir.